Müzəffər Ali başkomandan İlhaməliyev və 1-ci xanım Mehriban Əliyevanın işğaldan azad olunmuş Füzuli və Cəbrala rayonlarına səfərlərinin simvolik məqamları tarixin yaddaşında həmişəlik qalacaq. Başlayaq Füzulidən Şuşaya aparan yolun inşasından. Gün kimi aydındır ki, bu asfalt qatı Şuşaya aparan yolun görünən tərəfidir. Əslində Müzəffər Ali başkomandan Şuşaya yolun təməlini 44 günlük əks əməliyyatlar dövründə dəmir yumruğu ilə qoymuşdur. 30 illik gözümüz məhz bu yollarda qalmışdı. Kirçəylərə prezidentin idarə etdiyi avtomobildən baxmaq ayrı bir simvolikadır. Müzəffər Ali başkomandan son bir ayda xarici kütləvi informasiya vasitələrinə verdiyi 30-a yaxın müsahibədə əcnəbi jurnalistləri məhz bu pəncərədən boylanmağa dəvət etmişdi. "Baxın demişdi. Ermənlər bizə hərbirdən başqa yol qoymadı və biz indi Paşinyanın Cəbrayıla yol çəkmək utopiyasının üstündə yeriyirik." Nikol isə nəinki Cəbrayıl yolunun Hətta öz siyasi yolunun da Şuşada dumanə düşdüyünün fərqindədir. Əks əməliyyatların həllici dövründə şimal və cənub qonşularımız dövlətimizə dəstək nümayiş etdirdi. Prezident Xudaafərin körpüsünə baş çəkməzdən əvvəl məhz bu qonşularla siyasi körpülərin tağlarını möhkəmlətmişdi. Nəticə isə gördüyünüz mənzərədədir. Müzəffər Ali başkomandan birinci xanım Mehriban Əliyeva ilə birgə arazın suyunun qoxusunu ciərlərinə çəkir və dərindən qələbə nəfəs alır. Prezident 30 ildən sonra Cəbrayıl və Füzuliya çıxıraşdı. İndi uğrunda ölməyə hazır olduğumuz vətəndə yaşamaq zamanıdır. Haqq ədalət zəfər çaldı. Müzəffər Azərbaycan ordusu zəfər çaldı. Düşmənin beli qırıldı. Düşmən torpaqlarımızdan qovuldu. Azərbaycan bayrağı işğaldan azad edilmiş torpaqlarda qaldırıldı və əbədi dalğalanacaq. Qarabağ bizimdir. Karabağ Azerbaycan'dır.